Qədir müəllim, siz ifa edəndə Aygün xanım qəlbimi tamamən paramparça elədiniz. Mən bildim. Aygün xanım atasını xatırladı. Allah rəhmət eləsin. Aygün artıq neçə ildir? Hələ 2 il olmuyor. 1 il yarımdır. Təzədir. Təzədir. Allah rəhmət eləsin. Sağ ol. Çünki o sözlər də tam elə bil mənim üçün yazılıb sanki. Gözlədim, gəlmədin, sən gəlmədin. Necə Qədir müəllimi necə sevməyə bilərik? Necə insanın qəlbini necə titrədən, necə ruhuna oxşayan? Nə yadına düşdü həmən an atan? O gülüşü, sifəti, gülməyi, hər zaman yadıma gülməyi ilə düşür. O üzündəki o təbəssümü və Qədir müəllimi çox sevirdi, indi sevmə. Sabir Mirzəyev həmişə deyirdi, bizim Cəlləbadın dedi. Allah rəhmət eləsin, deyirdi, bizim Cəlləbadın qürurlarıdır, fəxirləridir. Ona görə də nə deyim, yəni o sözləri gəldi yadıma, ondan sonra gülüşü yadıma gəldi. Yəni çox danışmaq istəmirəm, artıq mən çox pisəm, istəyirəm biraz uzaqlaşaq. Yəni bu halım heç artıq yaxşı deyil, sanki elə birə mənim yanımdadır. Çox sağ olun. Sağ olun. Biz de pis oluruz. Sağlığında, valideynlərə sağlığında dəyər verin.